2017-ci il iyulun 7-sində Quba rayon ərazisində 2 nəfərin öldürülərək meyitlərinin yandırılması hadisəsinin bəzi detalları üzə çıxıb. Bir neçə gün əvvəl üstü açılan cinayətin qısqançlıq zəminində baş verməsi müəyyən edilib. Araşdırmalar nəticəsində məlum olub ki, Xaçmaz sakini 28 yaşlı Osman Ömərovun rayon ərazisindəki kafedə tanış olduğu Xudat sakini 1998-ci il təvəllüdlü Ülviyə Məmmədova ilə münasibətləri yaranıb. Həmin vaxt 19 yaşı olan Ülviyə bir müddət sonra Osmandan ayrılıb və işlədiyi Sonalı Göl restoranında tanış olduğu 1984-cü il təvəllüdlü Rəhman İşiqovla münasibət qurub. Bundan sonra Osman Ömərov hər iki şəxsi öldürmək qərarına gəlib. Bildirilir ki, qətlə yetirilən İşiqov Ağstafa rayonunda doğulub və orada böyüyüb. O, daha sonra Xaçmazın Müşkür kənd sakini ilə ailə həyatı qurduqdan sonra burada yaşamağa davam edib və avtomobil rəngsazı kimi fəaliyyət göstərib. Hadisəyə gəlincə, Osman əvvəllər münasibətdə olduğu qızla məsələni aydınlaşdırmaq məqsədi ilə onunla görüşmək istədiyini deyib. Ülviyə görüşə tanışı və yaxın münasibətdə olduğu Rəhmanla birgə gedib. O, 2017-ci il iyulun 6-sından 7-sinə keçən gecə Ülviyə Məmmədova və Rəhman İşiqovla yaşadığı kəndin ərazisində görüşüb, aralarında yaranmış mübahisənin gedişində Ülviyə Məmmədovanı deşici alətlə vurub xəsarət yetirib. Daha sonra isə Rəhman İşiqova çoxsaylı xəsarətlər yetirərək onu da öldürüb. Bundan sonra Ömərov hər iki şəxsin meyitini Rəhmana məxsus avtomobilə qoyaraq nəqliyyat vasitəsini idarə etməklə Qubanın Küpçalqışlaq kəndi ərazisində Qudyal çayın üzərindəki körpüyə gətirib. Burada o avtomobili yandıraraq körpüdən atıb. Qətlə yetirilmiş şəxslərin meyitləri tamamilə yandığından onlar tanınmaz hala düşüb. Lakin hadisə yerinin araşdırılması zamanı hadisənin adi qəza yox, planlaşdırılmış qətl olması üzə çıxıb. Qeyd edək ki, toplanmış mötəbər sübutlar əsasında Osman Ömərov bu il mayın 19-unda Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə təqsirləndirilən şəxs qismində cəlb edilməklə həbs edilib, araşdırmalar davam etdirilir.